Bakıda Azərbaycan-Türkiyə 13-cü yüksək səviyyəli hərbi dialoq iclası keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə qonaqlar öncə silahlı qüvvələrin təlim və tədris mərkəzinin Heydər Əliyev lektoriyasında təşkil edilən Azərbaycan Yalnız Deyil adlı fotosərgi ilə tanış olub. Sərgidə Azərbaycan və Türkiyə xalqlarının tarixi qardaşlığını, iki dövlət bir millətin ordularının əməkdaşlığını əks etdirən fotolar və Qarabağın səsi video çarxı tədbir iştirakçılarında böyük maraq oyadı. Qonaqlara Müdafiə Nazirliyinin nəşri olan Azərbaycan-Türkiyə qardaşlığının təntənəsi və vətən müharibəsi şəhidləri adlı kitabların nüsxələri hədiyyə edilib. Nümayəndə heyətlərinin geniş tərkibdə iştirakı ilə keçirilən iclasda regional təhlükəsizlik mühitinin vəziyyətinə dair brifinqlər təqdim olunub. Sonra iclas yardımçı işçi qruplarda davam edib. İyunun 4-nə də keçiriləcək iclasla Azərbaycanla Türkiyə arasında təhlükəsizlik, hərbi texniki, hərbi tip, hərbi təhsil, müdafiə sənayesi və digər sahələrdə ikitərəfli əməkdaşlığın hazırki vəziyyəti müzakirə ediləcək. Hərbi və müdafiə sahəsinin inkişaf perspektivləri və əsas fəaliyyət istiqamətləri nəzərdən keçiriləcək. Qeyd edək ki, iclasın Azərbaycan tərəfindən həm sədri Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev, Türkiyə tərəfdən isə baş qərargahın ikinci rəisi Kor General Selçuk Bayraktaroğludur.